Salam, vaxtınız xeyir. Realın Avropa Bürosu efirdədir. Artıq bir neçə gündür ki, erməni mətbuatı Avropa Parlamentinin bir neçə nümayəndəsinin Ermənistanda səfəri ilə bağlı yazılar dərc edir, bu barədə xəbərlər yayır. Elə bu xəbərlərə görə də biz də Real Televiziyasının Avropa Bürosu olaraq Avropa Parlamentinin Xarici İşlər və Təhlükəsizlik Siyasəti üzrə sözcüsü Peter Stanoya və Avropa Parlamentinin mətbuat xidmətinə sual ünvanladıq və bu səfərdən xəbərləri olub-olmadığı ilə bağlı onlardan soruşduq. Avropa Parlamentinin mətbuat xidmətindən Realın sorğusuna gələn cavabda isə bildirildi ki, onlar Avropa Parlamentinin bir neçə üzvünün Ermənistanda səfərdə olmasını bilirlər, ancaq bu səfər heç də Avropa Parlamentinin təşkil etdiyi rəsmi bir səfər deyil. Həmin deputatlar, həmin parlament üzvləri özlərinin şəxsi təşəbbüsü ilə Ermənistana səfər ediblər və Avropa Parlamenti onların hansı haralarda olacaqları, kimlərlə görüşəcəkləri ilə bağlı heç bir məlumata malik deyillər. Beləliklə də artıq anlayırıq ki, Ermənistanın neçə gündür yaydığı yalan xəbər ki, Avropa Parlamentinin bir neçə deputatının Ermənistanda rəsmi səfəri başlayıb və o səfər çərçivəsində həmin deputatların Azərbaycanla sərhəd bölgəsinə gedəcəkləri də proqnozlaşdırılır. Ancaq bütün bu səfərin mahiyyətindən, ümumiyyətlə səfərin harada və necə baş tutacağından isə Avropa Parlamenti rəsmi olaraq xəbərsizdir. Xatırladım ki, bu barədə biz Real Televiziyası olaraq Avropa Parlamentinə suallar ünvanlamışdıq və sualımıza da cavab aldıq. İndi həmin cavabla sizi tanış edirik. Hörmətli xatirə, elektron poçtunuz üçün təşəkkür edirik. Yalnız məlumatınız üçün deyə bilərik ki, səfərlə bağlı heç bir rəsmi şərh yoxdur. Biz həqiqətən də bəzi Avropa Parlamentinin deputatlarının Ermənistana səfər etdiyini bilirik. Lakin bu, Avropa Parlamenti adından rəsmi səfər deyil. Onlar öz imkanları ilə oradadılar və səfərlərinin məqsədi və ya kiminlə görüşəcəkləri barədə heç bir məlumatımız yoxdur. Hörmətlə, Viktor Almqvist, Avropa Parlamentinin mətbuat xidməti.